Fotoğraf obyektivdə şəhid ailələri və müharibə əlillərinə təqdim olunan mənzil və fərdi evlərdən danışacağıq. 44 günlük müharibədə iştirakçı olmuşam, mən də tez bir zamanda mənzildə təmin olunuram. Vətən müharibəsinin son mərhələsində bizim o yaralanan balalarımız, şəhid olan balalarımızın ailə üzvləri artıq mənzillə təmin olmağa başlayıblar. Cari ildə 3000 nəfərin mənzillərlə, fərdi evlərlə təmin olunması nəzərdə tutulub. Şəhid ailələrinin ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə sağlamlığını itirmiş vətəndaşların mənzillə təminatı proqramı son illərdə geniş miqyas alıb. 2018-ci ildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə əlillərinə nəzərdə tutulduğundan 3 dəfə çox olmaqla 626 ədəd. 2019-cu ildə bundan 50% çox olmaqla 934 ədəd və 2020-ci ildə bundan 70%-ə qədər çox olmaqla 1572 mənzil və fərdi ev verilib. Çox həyəcanlıyam, çox sevinirəm, bilmirəm nə deyim, ujiz sözüm yoxdur. Sağ olsunlar, minnətdaram hamımıza. Mənim də oğlanlarım hərbçidir, vətən uğrunda döyüşürlər, vuruşurlar, işləyirlər, vətənə qulluq edirlər, iki oğlum hərbçidir. Səbirsizliklə gözləyirdik ki, bizə nə vaxt ev verəcəklər. Əlillərə, şəhid əlillərinə göstərilən qayğı çox yüksək səviyyədədir və çox minnətdarıq. Prezident İlham Əliyevin 25 yanvar 2021-ci il tarixli sərəncamı ilə 2014-2019-cu illərdə uçota alınmış şəxslər, həmçinin 2020-ci ildə hərbi əməliyyatlar, o cümlədən vətən müharibəsi zamanı şəhid olanların ailələri və bu müharibə əlilləri 5 il ərzində mərhələli şəkildə mənzil və ya fərdi evlərlə təmin olunacaq. Cənab Prezident Zəfər müharibəsindən dərhal sonra 2021-ci ildə müvafiq sərəncamı ilə yerli icra hakimiyyətinin orqanlarında növbəyə dayanmış müharibə əlillərinin təminatının həyata keçirilməsi ilə bağlı sərəncam verdi. Bu sərəncamda həm yerli icra hakimiyyətinin orqanlarında 2020-ci ilədək növbədə durmuş şəxslərə həyat olunurdu. Qarabağ müharibəsi əlilləri və şəhid əlilləri həmçinin sərəncamda qeyd olunmuşdu ki, vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvləri və müharibə əlilləri növbəyə dayandıqca mənzillərlə təmin olunsun. Bu sərəncam çərçivəsində isə artıq 11 min nəfərin mənzillərlə, fərdi evlərlə təminatı nəzərdə tutulub. Cənab Prezidentin tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış komplekslərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təhvil verilməsi tapşırıldı və bu proses fevral ayının 25-də isə artıq 2 yaşayış kompleksinin açılışında Cənab Prezident özü şəxsən iştirak elədi və proses həyata keçirilir. Həmçinin cari ildə 450 nəfərdən çox vətəndaşlar fərdi evlərlə təmin olunması nəzərdə tutulub. Artıq onlar üçün də müvafiq sənədləşmə prosesi həyata keçirilib. Onların torpaq təminatının həyata keçirilməsi üçün müvafiq icra hakimiyyəti orqanlarına müraciət olunub. Yaxın vaxtlarda isə artıq onların da tikintisinə başlanılacaq. Ümumiyyətlə, Nazirlik tərəfindən verilən mənzillər, vətəndaşların istifadəsinə verilən mənzillər tam təmirli və mətbəx mebelləri təchiz olunur. 2021-ci il fevralın 25-də Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində mənzillərin verilməsi mərasimində dövlət başçısı elə şəhid ailələri və müharibə əlillərinin qarşısında bunu bəyan etmişdi. Dövlət şəhid ailələri, müharibə əlilləri üçün əlindən gələni edir. Mənim bu sahədəki siyasətim bir mənalıdır. Son 17 il ərzində dəfələrlə şəhid ailələri ilə görüşmüşəm. Həm birinci, həm ikinci Qarabağ müharibəsində şəhid olmuş evladlarımızın ailə üzvlərinə bu ilin sonuna qədər Bakıda, Sumqayıtda, Abşeron rayonunda yaşayan şəhid ailələrinə mənzillər tam veriləcək. Yəni bu proqramı biz Bakı, Sumqayıt və Abşeron rayonunda bu ilin sonuna qədər tam icra edəcəyik və digər şəhər və rayonlarımızda yaşayan şəhid ailələri üçün binaların tikintisi, fərdi evlərin tikintisi davam etdirilir. Əminəm ki, yaxın gələcəkdə bu proqram tam icra ediləcəkdir. Azərbaycan bu sahədə də dünya miqyasında ən qabaqcıl yerlərdədir. Dünyada müharibələr çox olub, itkilər çox olub və o qədər də uzaq olmayan tarixə nəzər salsaq, görərik ki, müxtəlif ölkələrdə, müharibələrdə həlak olmuş insanların yaxınlarına bizdəki qədər qayğı diqqət göstərilməyib. Şəhid ailələrinin üzvləri, müharibə əlilləri daim hiss etdikləri xüsusi qayğıya yeni mənzillə təmin edildiklərinə görə Prezident İlham Əliyevə təşəkkürlərini ifadə ediblər. Bugün mənim üçün sevindirici haldır ki, Cənab Prezidentimizin səyi və göstərişləri nəticəsində tez bir zamanda mənzillə təmin olunuram. 44 günlük müharibədə iştirakçı olmuşam, mən də
3 medalla tərtib olmuşam Cənab Prezidentim tərəfindən. Cəsur döyüşçü, Füzulinin azad olunması, bir də Qubadlının azad olunması medalları tərtib olmuşam. Yəni hamımız sevinirik, çünki mən əməliyyat olunma vaxtım idi. Yaşad fondu tərəfindən əməliyyat olunmalı idim. Bu ev mənzilinə görə gözləyirdim ki, ev mənzilim hazır olsun, ondan sonra əməliyyata gedim. İnşallah sevinirəm, həqiqətən, yəni bugün mənim üçün ən əziz gündür ki, bugün mənzilinə təmin olunuram. Ev növbəsinə dayanmışdıq, gözləyirdik bugünü. Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin sədri Mehdi Mehdiyevin sözlərinə görə, şəhid ailələri Qarabağ müharibəsi və Çernobil əlillərinin sosial problemlərinin həlli dövlət tərəfindən daim diqqət mərkəzində saxlanılır. Onların mənzillə, fərdi evlə təminatı istiqamətində atılan davamlı addımlar hər kəsi sevindirir. Minlərlə müharibə əlli, minlərlə şəhid ailəsi gözəl təmirli mənzillərlə təmin olunub. Minlərlə hərəkət dayaq sistemi pozulmuş müharibə əlilləri minik avtomobilləri ilə təmin olunubdu. Şəhid ailələrinə, müharibə əlillərinə, müharibə veteranlarına prezident təqaüdü təsis olunubdu. Və bilirsiniz ki, şəhid ailələrin prezident təqaüdünün məbləği artıq 500 manata çatdırıldı. Bununla yanaşı köhnə qanunda, Ulu Öndərin vaxtında qəbul olmuş qanunda müharibə əlilləri yəni təhsil almaq üçün pullu sahəyə düşərdilərsə, onların ödənişini dövlət eləyər. Cənab Prezident yeni qərarla müharibə əlillərinin övladlarını və şəhidin övladlarının da təminatını, ödəniş təminatını öz dövlət üzərinə götürübdür bu sahədə idi. Sanatoriya kurort müalicəsi bu saat dünyada ən qabaqçıl protez ortopedik bərpa mərkəzlərində istifadə olunan protez texnologiyası gətirib Azərbaycanda müharibə iştirakçılarına verilir. Və günü gündən də dövlətin qayğısının artmasını biz şahidi oluruq. Hansı sahəyə toxunsaq, orada ya ulu öndərimizin ilk olaraq əli izi var, belə deyək, imzası var, cənab prezidentin imzası var. Və mən şahidiyəm ki, cənab prezident 2005-ci ildə bizə 25 nəfərdən ibarət nümayəndə heyətini qəbul eləyəndə mən öz məruzəmdə qaldırdığım problemlərlə yanaşı sətir arası dediyim problemləri də cənab prezident şəxsən qələm götürüb özü əlavə qeyd elədi və qısa müddətdə 100% onların hamısı həyata keçdi. Təbii ki, insan şüurlu amildir. İnsan yaşadıqca, şəraiti düzəldikcə şüuru daha da irəli gedir. Bu da təbiidir və yaşla da yaşa dolduqca da belə deyək orqanizmdə o yaralıların müəyyən problemə yaranlıqsa yeni-yeni qayğılara ehtiyacı yaranır. Və biz təşkilat olaraq dövlətlə bu insanların arasında vasitəçi rolu oynayaraq bunları zaman-zaman qabardırıq. Və bir mənalı olaraq dövlət bunu həmişə müsbət qarşılayır. Bu bizi çox sevindirir. Xatırlayırsınızsa əvvəlki illərdə zaman-zaman dövlətin yəni büdcəsi imkan verirdi mənzil verməyə. Elə olurdu ki, il ərzində 80, 100, 110 mənzilə qədər verilirdi. Hətta arada 1 il, 2 il fasilələr də olurdu. Yəni bu təbii bir prosesdir, çünki ölkə ayağa dururdu, iqtisadiyyatını dirçəldirdi. Şükürlər olsun ki, bu prosesdə də yəni dövlətin qayğısı il bir il sürətlə artılmanın bir şahidi oluruq. Bu kateqoriyadan olan vətəndaşlara göstərilən digər sosial dəstək tədbirlərinə gəlincə, 2867 şəhidimizin 7326 ailə üzvünə 14000-ə yaxın sosial ödəniş təyin edilib. 5000-dən çox bu kateqoriyaya aid olan şəxs özünü məşğulluq proqramına cəlb edilib. Müharibənin ilk günlərindən onlayn psixoloji xidmət yaradılmışdır ki, orada da 5 psixoloq 24 saat ərzində daxil olan zəngləri qəbul edirdilər, adiyyəti üzrə zənglər cavablandırılırdı və yaxud digər orqanlara aid olan zənglər isə yönləndirilirdi. Ümumiyyətlə, bu xidmətdən ötən dövrdə 1700 nəfərə yaxın vətəndaşımız istifadə etmişdir. Nazirliyin müvafiq sosial-psixoloji dəstək göstərən qrupları tərəfindən bütün şəhid ailələrimizin evləri ziyarət edilmiş, ailə üzvləri ilə görüşlər keçirilmiş, onlarla müvafiq psixoloji xidmət tədbirləri həyata keçirilmişdir. Yaralılarımızla bağlı qeyd edə bilərəm ki, hər biri ilə ayrı-ayrıqda görüşlər keçirilmiş, onların bu görüşlər zamanı eyni zamanda onların mənzil məişət şəraitinin ilkin qiymətləndirilməsi də həyata keçirilmişdir. Onların sosial statusları ilə bağlı ilkin bir qiymətləndirmə həyata keçirilmiş və müvafiq reyestr hazırlanmışdır. Tibbi sosial reabilitasiya ilə bağlı bildirirəm ki, Cənab Prezident də özü yaralı qazilərimizlə görüşən zamanı onların hər birinin ehtiyacı olan həcmdə müasir texnologiyalı protezlərə təminatı barəsində bildirmişdir. Artıq
17 qazimiz yüksək texnologiyalı müasir protezlə təmin edilmişdir. Daha 17-si üçün ölçülər götürülmüşdür və qısa müddət ərzində onlara təmin ediləcək və irəlidə olan dövrdə də hər bir ehtiyacı olan qazimiz yüksək texnologiyalı protezlərlə təmin ediləcəkdir ki, onlar da cəmiyyət inteqrasiyasında bu protezlərin böyük rolu olacaqdır. 2021-ci ilə dair plan üzrə artıq 420 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə, müharibə əlillərinə bərabər tutulan vətəndaşlara təqdim edilib. Sonuncu təqdim etmə mərasimi isə mayın 16-sında baş tutub, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakının Ramana qəsəbəsində daha 50 şəhid ailələri, Qarabağ müharibəsi və Çernobil əlillərinə mənzil təqdim edilib. Ümumi rəqəmlərə gəlincə isə bugünə qədər 9620 şəhid ailəsi və müharibə əlinə mənzil və fərdi ev təqdim olunub. Bu isə sizə obyektivdə çatdıracağım son məlumat idi. Hələlik.